Qurmanları ekrana yaxın dəvət etmək istəyirik. Çünki qeyd etmişdik ki, Azərbaycan Milli Kulinariya Mərkəzi məhz fast food yeməyi ilə bağlı müsabiqə elan eləyib. Və bununla bağlı bizim əməkdaşımız Elvira Səfərli düşündü ki, elə yollansın birbaşa Milli Kulinariya Mərkəzi və araşdırsın görə hansı şərtlərlə bu müsabiqə elan olunub. Ona görə də Elviranın müsahibi Milli Kulinariya Mərkəzinin baş texnoloqu Leyla xanım Kərimlidir. Sabahın xeyir olsun, Elvira. İşləsən bizi. Salam, sabahınız xeyir olsun. Bəli, biz hazırda Azərbaycan Milli Kulinariya Mərkəzindəyik və mərkəz tərəfindən yaxın günlərdə yeni Street Food adlı müsabiqəyə start verilib və bu müsabiqə nələrdən ibarətdir? Məhz bu haqda biz mərkəzin baş texnoloqu Leyla xanımla həm söhbət olacaq. Sabahınız xeyir. Sabahınız xeyir. Leyla xanım, müsabiqə haqqında istərdim məlumat verəsiniz. Müsabiqə deməli Azərbaycanda street food, yəni küçə yeməyi ənənəsi haqqında deməli konsepsiyaların hazırlanması ilə bağlı müraciətləri qəbul edir. Deməli yaşı 18-dən yuxarı olan peşəkar və qeyri-peşəkar hər kəsdən müraciətlər qəbul olunur və bütün müraciətlər rəqəmsal formada məlumatlar olmalıdır. Bəs müsabiqənin keçirilməsində əsas məqsəd nədən ibarət? Əsas məqsəd Azərbaycanda street food, yəni küçə yeməyi ənənəsini başlatmaq və milli xörəklər zəminində həm yerli əhaliyə, həm də ölkəmizə gələn turistlərə bu yeməkləri daha kreativ, daha yeni əl çatan etməkdir və yeni kreativ formada təqdim etməkdir, yeni yeməklər göstərməkdir. Düşünürəm ki, bu müsabiqədə çox gözəl yeni ideyalar ortaya çıxacaq. Və son olaraq istərdim, nə zaman yekunlaşacaq, onu da bildirəsiniz. Bu müsabiqə sentyabr ayının 16-sı yekunlaşacaq və müsiflər tərəfindən qaliblər seçiləcək və mükafatlandırılacaq. Təşəkkür edirik Leyla xanım. Bəli, əziz tamaşaçılarımız, yeni Street Food adlı müsabiqə haqqında siz ətraflı məlumatı öyrəndiniz. Leyla xanım da qeyd etdiyi kimi sentyabrın 16-sına qədər qeydiyyat davam edir. Odur ki, bütün kulinarlar, bütün bu sahəyə həvəsi olanlar bu layihədə, bu müsabiqədə iştirak etməyə dəvət edirik. Bizdən bu qədər, söz sizdədir. Təşəkkür edirik. Çox sağ olun. Minnətdarıq.